Arzu, ne oldu Sarhoşka? Bu nedir? Sarhoşka. Göreme çor değil. Bunu demiştim Tülya sana. Demedim bu Sarhoşka. Neyse, neyse bir görelim. Ayşe ne oldu? Mama. Geldim. İki saat yukarıda neyin üstü? Kitabını aktarırdı. Tez ile. Biraz geldim. Sen gidin maşını kurtar, ben de geldim. Gel, gel. Ama içine dokunma. Sağ ol. Pul lazımdı. Hayvanlısı şeyler var. Cabar. Ha. Deyirəm belki bu hafta harası gidiyor. Hem de uşağı da götürək, havasını değişsin. Hara gidiyor? Sen de işin gücün yoktu. İşim gücüm çoktur, altı pazarda işleyeceğim. Peşe koymamışsın ha? Var ki koyayım. Gend at. Derman verdin mi şu aparsın? Verdim. O da az kalıp gün sabah kurtarır. Tezesini almak lazımdı. Maşallah var. Ben bugün üzülüğüme salıp Zahit'ten isteyeceğim canım. Bir 50 maaş alabilsem yaxşı olur. Elə deyirsən ki maaş da var. Elə bil 2000 manat alırsın. Aldığın gündə qutarır maaş. Işığı suyu da bugün sabah kəsən. Ödədin. Hardan ödəyəsin? Dün qonum qonşuya borcumuz var. Kreditlərində faizi bir ucdan artır. Araba da özümüzünki diyor ki satıp borca harca versin. Olmaz, naşükür olmadı. Ben yine işim var. Cemaatin işi o da yoktu. Çoğumuzun şu an dermanlarını alırız da. Pardon alırız, var ki. Dedim bugün Zahit'ten alacağım, da narahat olma. He, Zahit dayanım seni gözlüyor. Ramiz gelsin, verim aparsın. Narahat olma, her şey yaxşı olacak. Yaxşı, ben gidim. Zahit salam, necə sən? Zahit, sənə bir dənə işim şu... Həy, 50 manat lazımdır. Balamın canı deyiləm, maaşda qaytaracaq. Uşağın dərmanı üçün lazım idi, yoxsa belə oldu, çox çox, sağ ol. Yo, valla, vəziyyət çox pis deyil, yoxsa heç ağız açmazdı. Sevda. Ne var ne yok? Gelenden, gidenden, teze ne haber? Aslan müəllim gelmişti. Biraz gözlədi, getdi. Laf yaxşı, başka? Cabbar müəllim, yine zəng eləmişdilər. Kim zəng eləmişdi? Ramizlə bağlı. Ne Ramiz? Bizim sürücü. Aşkı da yığdı, bizi laf boğacaq. Çağır onu gəlsin. Baş üstə, oldu. Ha, adamdan ne kadar şikayet gəlir?
Maşının götünə yazıb yapışdırmışıq. Əgər sürücü təhlükə yaradırsa, filan filan nömrəyə zəng eləyin. Bilirsən niyə? Hə? Şoförün ağlından avtoşluq, nə bilim, lotuluq keçməsin, adam kimi sürsün maşını. Və sən yazıda təhlib eləmirsən, İki gündən bir səndən şikayət gəlir. Deyir, maşını az qalır sürsün üstümüzə. Gah elə sürür, gah belə sürür. Cabbar mənim, valla mən pravila ilə sürürəm. O zəng vuranlar cavan uşaqlardır. Özləri pravila bilmir, elə bilirlər taksir məndədir. Yaxşı görək, bütün Bakı xamdır, bir dənə sənsən şoför. Cabbar mənim, valla burada nəsə bir səhvlik var. Mən pis bir iş görməmişəm, nə eləmişəm mən? Səhv var, səhv bilirsən nədir? Bu işi sənin kimi axmağa tapşırmağımdır. Hasarı qoy, rəttor bayraq. Cəbbar mənim, mənim uşağım xəstədir. Xahiş edirəm, mən dava dərman almalıyam, heç olmasa bu ay işləyim. Uşaq qədri bilən başını aşağı salıb işi ilə məşğul olur. Vəssalam, qutardı bu söhbəti. Cəbbar mənim. Ay kişi, işim gücüm çoxdur, açarı qoy, çıx bayraq. Yaxşı. Salam Arzu, necəsən? Salam Şahla xanım, yaxşıyam. Siz necəsiniz? Şükür. Şirniyyat bişirmişdim, dedim gətirim sən də dadına baxasan. Həm də soruşum, görüm necəsən, nə var, nə yox, işlər necədir? Çox sağ ol, niyə əziyyət çəkdiniz? Nə əziyyət, xoşdur. Yaxşı, gəlin içəri bir çay çək. Biz axı qonşuyuq. Əbir bir şey. Uşaq dərsdədir? Aha, məktəbdədir. Özü gedib gələ bilir? Hə, məktəb yaxındır. Hərdən özü gedib gəlir. Amma bir gün atası ilə çıxdı. Ay, maşallah. Daha yekə kişidir. Özü gedib gəlir. Ay, çox sağ ol. Nuş olsun. Heç soruşmamışam. İnstitutsiyada oxumusan? Bəli, təhsilliyəm. Bəs niyə işləmirsən? Nə bilim, ev, uşaq, o qədər iş var ki, adam lap başını itirir. Ərin qoymur işləməyə? Yox, cəbbarlıq deyil. Vaxt olmur. Başa düşmürəm, əgər işləməyəcəksənsə bu institutu niyə oxuyursan? Düzdür, indi qızlar yaxşı yer tapmaq üçün institutu oxuyurlar. Bəyənmədi? Toxam, həm də iştahım yoxdur, biraz var zatdırq eləmişəm. İstəsən reseptini verirəm, çox asan pişirilir. Yaxşı, deyərsiz yazaram. Sən niyə çayını içmirsən?
İçirəm. Buna da ölüm de olsun. Onun şey değil. Aa, ne vaxt demişsin eləmişsin ki? Bunu ne yerdim? Neyse, davay. Sağ ol. Rəşad, haradasın? Buradayım, şunaya bakıram. Çay istedi. Yaxşı da deyirəm valla. Ye iç, yat, televizora bax. Yine geldim. Sen başka işin gücün yok mu? Bir işine meşgul da. Az deyileyim, bəla aldım. Az danış gör ne deyirəm. Ramiz işten kovdurdum, gitti. O kimdi? Sen haranla kulağı asırsan mən? Ramiz de, şoförü deyirəm. Hə, tanıdım. Özellikle kovdurdum, gitti. Deyirdim axı. Her defa müdürə deyirdim ki, Ramizle bağlı şikayet gelir. Bugün baş xarab oldu, işten Tugovan kimi kovdu. Yaxşı, bundan mənə nə? Zəhrim var sənə nə? Müdür dedi ki, işçi tapmaq lazımdır. Mən də sənə aparacağım oran. Az yaxşı. Valla. Şoför? Ha da. Can. Azı değil, bal, bal. Dersin çayını. Ne yaltaklığı eləyirsən? Ben bile. Dəyiş, dəyiş. Maşınım nədir? İşe gedən də bilərsən. Evet, heç nə dedin. İstəkanlar arda. Olsun. Mən sən ikinci qadında olmağa razıyam. Vəfa. Ramiz evdəsən? Gəl qızım. Gəzmə burada dur. Qaranlıqda yıxılarsın. Qoy lampanı yandırım. Mən işləmək istəyirəm. Belə sakit dayanmaqda bildim ki, nəsə dərdim var. İhsasım üzrə işləmək istəyirəm. Sən Allah, imkan ver, bir dişə çürəyimizi yey. Axı, işləmək ayıb deyil. Ayıbdır. Nəyin çatmır sənim? Bir də ki, biz bu vaxta 1000 dəfə danışmışıq. Nə qədər verəcəklər orada sənim? Hər ay maaş kimi 3 qatım verim. Elə bil ki, işləyirsəm. Söhbət puldan getmir. Bütün gün evdə təkən başa düşürsən, ürəyim sıxılır.
Bir de ki niye okuyordum istemeyeceydim sen? Okumuşsan laf yakışırım sen. Orhan derslerin başa salırsan bəs eləyir. O da Nazim'in arvadı niye işləyir? Ha Nazim çoxdanın... Sən Cabbar'ın arvadısan. Cabbar böyüdürsən. Bir kəlmə dedim, yox vəssalam. Tardıq bu söhbəti. Sən də ged başına gəlirəm. Sen niye inirsen burada? Hiç, ele vele geldim. Dedim görüm sen niye inirsen. Neçesin? Hı? Yaxşı ya. Keç eyleş. Samira. Hı? Niye gelende haber eləmirsin? Nədir? Sürpriz də eləyə bilmərik, hə? Bilərsən, bilərsən. Sənə bir şey göstərib klinikaya qayıtmalıyam. Nə? İki dəqiqəlik səbrin olsun. Çölə çıxaq, görəcəksən. Hı? Getdi? Nesim. Bu nedir? Maşın. Neye ihtiyaç var idi? Burada ne var ki? Hayat yoldaşım değilse. Hı? Samira, ben maşın istememişim axı. Yusif, bəs de da. Hatırıma dersini. Almışam da. Çok sağ olundu. Ondan da sen keç maşına, beni apar klinikaya. İşteyem axı. Etibar məlumə deyərəm, seni yola verer. Narahat olma. Yaxşı. Gidey. Cabbar mənim bizi qonaq çağırır. Axşam onlardayıq. Evlərinə çağırır? Hə də, ailəvi tanışlıqdır. Baxma da, Cabbar mənim bizə çox köməkliydi. Səni də işə o düzəldi. Elə getmişim, bir dənə sağ ol deyərsən, hı? Deyərəm. Onda getdik. Hı-hı. Hoş geldiniz, hoş geldiniz. Hemşe salam Cabbar müəllim, hoş gördük. Salam, salam. Salam Cabbar müəllim. Necə bir eybandısın? Yollarda biraz tıxac var idi, ona göre de gecikmeli olduq, biraz üzülür hesab edeyim. Aşı deme, bu vaxtlarda alem der birbirine. Düz deyirsin. Yaxşı, gel keçeyle. Cabbar müəllim, zəhmət olmasa bu küçük hediyemizi kabul edersiniz. Aşı, ne əziyet çekmişsiniz? Hiçbir əziyet yok. Çok sağ olun. Yusuf gel, keçey içeri, gelin, gelin. Gelin. Buyurun Samira xanım. Hoş gelmişsiniz, sefa getirmişsiniz. Tanış olun, hayat yoldaşı Marzu, Samira Hanım, hayat yoldaşı Yusuf Bey. Salam Marzu Hanım, çok şadam tanıştığımıza. Hoş gördüm.
Selam, hoş gelmişsiniz. Ha, yaxşı, eyləşin, eyləşin. Buyurun, eyləşin. Yusuf, sen burada eyləş. Her şey hazırdı, bir dənə qalıb kebablar. Ha, deyirəm, özüm oturdum həyətdə, hava da əladır. Əla fikirdir, hava da oradan da gözəldir. Mən gedim kebabları yavaş yavaş qoyum üstünə. Ha, Yusuf, sən nə edirsən? İşlər gedir. Şükür Allah, yaxşı dərk. Üzünü sayda, anamın yasına gələ bilmədim. Allah rəhmət eləsin. Problem yoxdur, başa düşürəm. Samirə xanım, sizdən də heç nə soruşmuram. Bilirəm ki, hər şey əladır. Hər şey yaxşıdır. Uşaq gözümə dəymir, uşaq artadır. Yatıb, bugün çox oynadı, yoruldu, yatdı. Sonra yatar da, gedə oyat gəlsin. Yox, yox, siz Allah. Dəyməyin, qoyun yatsın. Bilirəm, bizim evimizə kim qonaq gəlir, kebabların hamısını özüm çəkirəm, hamısını. Adamlar var, ev kebabçıları oradan buradan gətirirlər. Yəni, onlar nasıl ki, ev restoranda otursunlar da, düz deyil, hə? Düz deyirsiniz, Cabbar müəllim. Bəlkə ev yiyəsi kebab pişirə bilmir. Necə yəni pişirə bilmir? Burada nə var ki? Mangalın üstünə şişləri qoyur, bir dənə o tərəfə fırladır, bir dənə bu tərəfə fırladır, axırda olur kebab. Deyirəm, bəlkə bir 50-50 vura. Hiç problem yoxdur. Gözüm sürəcək. O sonsunda araq var, ha. Onu dostum göndərir Moskvadan. Onu içməsək... Cabbar müəllim. Hə? İçək. Baba ağaclar görsən də, onların hamısını özüm əkmişəm. Elə mən də onu deyəcəkdim. Həyətiniz çox gözəldir. Yaşıllıq gözəldir, əladır. Bax, qohum gəlir, əqraba gəlir, dost gəlir, tanış gəlir. Oturur bu ağacın altında, çay içirlər, nərddən dominodan oynayırlar. Kef edirlər də özləri üçün. Arzu, qabı gətir. Cabbar müəllim, gəlin siz də əyləşin də. Biz yavaş-yavaş başlayın, biz gəlin. Yaxşıdır. Yaxşıdır. Başladın. Nuş eləsin. Samirə xanım, 2 aydan sonra Porsche-yə gedəcəm. Təzə dərmanlar gətirəcəm. Düzdür, bu köhnələrlə eyni qiymətədir, amma daha keyfiyyətlidir. Bunları yazarsınız. Necə istəyirsiniz? Yusuf, qaldır bunu deyək, dəyə bəssin. Arzu, sən işləmirsən ki? Yox, işləmirəm. Niyə işləmirsən ki? Mən bir an axı sən ali təhsilliydin. Cabbar, Arzu, dur stəkanlar dəyək. Ha, kebab necədir? Xoşunuza gəldi. Hər şey əla idi. Çox sağ olun. Üzr istəyirəm. Tualet hardadır? İçəridədir. Sən gedə görsün. Yox, əziyyət çəkməyin. Özüm taparım. Cabbar müəllim, gələn dəfə siz bizdə qonaqsınız. Yaxşı, necə istəyirsiniz? Burada nə yiyirsən? Başım ağrıyır. Dur, gəl qonaqlardan ayıbdır. Cabbar müəllim. Ha? Hər şey yaxşıdır. Əlbəttə yaxşıdır. Sən də burada çox ləngimə. Gəl, gəl. Gəl, Yusuf, gəl. Düz deyirsiniz. Hər şey üçün çox sağ olun, çox təşəkkür edirik. Əziyyət çəkdiniz. Əşi dəyməz, bu nə söhbətdir? Xoş oldu bizim söhbətdir. Cabbar müəllim. Hə? Mən kebab pişirə bilmirəm. İmkan var, mən də öyrədəsiniz. Gözüm üstə. Ha vaxt istəsən, gəl öyrədim. Arzu,
Şehre gelsen bir mene haber ile yine görüşey. Yaxşı? Yaxşı. Yaxşı. Geceniz xeyre kalsın. Bir daha görüşey. Sağ olun. Sağ olun. Sağ olun. Çapar müəllim. Bir daha görüşey. Da yolda gedəndə ehtiyatlı ol. Yaxşı, yaxşı, yaxşı. Sağ olun. Sağ salamat. Vaxt tapan kimi gəlin. Gözümüz üstə yeriniz var. Getdim. Deyirəm, qonaqlıq yaxşı keçdi. Cəbbər mənim şan adamdır. Amma yoldaşı elə bil ki, biraz qara dinməz idi. Düz deyirəm, Yusuf? Düzdür. Necə fikirləşsən? Bəlkə yaxın günlərdə biz onları qonaq çağıraq. Hı? Olar. Məncə yaxşı olar. Getmirsən yatmağa. Cəbbar. Deyirəm, yatmırsan. Elə bir burada nəsə düzdür yox. Necədir Cəbbarik? Alınır? Məndən yaxşı sürsən, valla. Bəs yolda gələndə necə? Qarşıq eləmədim ki. Nə narşıyım, əməli başlı 40-ın şofer kimi sürüsün. Amma sağa-sağa baxmağa yaddan çıxardırsan. Arada sifitafara da fikir ver, bir də görsən hansısa maşın bilirsən də. Sən də ki, yavaş-yavaş öyrənəcəm də. Saxla maşını. Ya, nə oldu? Saxla, saxla. Görürəm, maşın sürməyi öyrənmişsən. Gələk sənə maşın alam. Doğrudan deyirsən? Söz vermişdi baxı, əgər sürməyi öyrənsən, sənə bir dənə maşın alam. Amma balacasından ha, qadın üçün. Nə vaxt alırıq? Elə günü sabah. Yes! Cəbbarik, bilsən, mən bütün padruqalarımın maşını var idi. Bilməliydim, ey maşınsız. Partlayacaqlar, ey, baxıllıqda. Yaxşı, yaxşı. Biraz da sür, gedək. Tamam, gedək. Səhər görüşərik. Yaxşı, yaxşı. Səhər yığacam səni. Hələlik öpdüm.
özüm ölüm kəftəyi qaytarıram. Sən kəftəyə pul qaytaran zibil sən? Hələ o bazlıq elədiyin evlərin pulu bizə hara yığılır? Yaxşı da Allah hamd olsun, hamısını bir yerdə kəftəyi qaytarıram da. Kamil, özüm ölüm xətrimə dəyirsən ha. Az işi və yaramışam, elə bil tanımırsan məni. Dedim kəftə deməli kəftə də. İşdəmir seyləmirsən, haradan beləsən? İşin buraya dəxli var. Əmmi görən kimi 100% götürəcəm. Prosta tuta bilmirəm, onu. Hasan gedirəm ofisdə oldu. Bax ha, 2 həftə. Oğul, sağ ol. Bircə gündə keçirsən, mən necəm? Kamil, qardaşım sən açarı da verilə, gözləyəm. Yox, azad verən deyiləm. Nə olar, pulunu verəcəyəm də. Hər dəfə səndən sonra arvad zəng gəlir ki, ev it günündədir. Sigaret bıçaqları bu yanda, pivə butulkaları bu yanda. Utanmırsan ha? Səndən aldığımı deyil arvada verirəm. Daya mənə xeyir oldu ki. Nə olur be, deyirəm. Tərtəmiz qaytaracağım, özüm ölüm sənə söz verirəm. Olar. Daya deyib yatıb qalmıyor, orada 2 saatdə qaytaracaq. Oğul, sağ ol. Yavaş da. Üzür istəyirəm. Buyurun, əyləşin mənim. Ev lazımdır mənə. Lab yaxşı. Elə tam vaxtında gəlmişsən. Bağ üzbəz binada 2-ci mərtəbədə. 3-4 saatlik lazımdır. Bizdə elə olmur. Niyazinin dostuya. O göndərir. Hansı Niyazı? Rəssam. Rəssam, rəssam. Aha, Niyazi, Niyazi. Qaqam diyor mənim. Allah haqqı xətrimiz olsun. Gəl səhə bir söhbət edin. Deməli, Niyazi hər dəfə bir qızla gəlir. Deyirəm, ha, qızlar haradandır, Bostanda bitir. Deyir, fanatlarımdır. Elə bu şəkil var, ha. Bunu Niyazi çəkib. Sən duru Batıçəli divarda Venus. Nədir, qaqa? Batıçəli nəsərdə, Veneranın doğuluş. Niyazin döyür. Hayy, maşinli. Əşi, onsuz da bir iki günə tullayacağım qırağa. Mənə kimi sən nədir? Təbiət. Bax, necə deyim? Yaşıllıq, ağac, dağ. Deyilə belə şeylər. Hə, neysə, keçə özməsin həmzə. Çox vaxtımız getdi. Ünvanı yazım sənə. Ünvan buradır, aşağıda da nömrəmi yazmışam. Açarda qaz şotskun üstündədir. Prosta götürəndə ilə qonşular görməsin. Yaxşı. Nə qədər verməliyəm? Ay, sən də, 50 verib bəsdir. Buyurun. Sağ ol. Aldı. Özünə müqayət ol, belivə də qüvvət. Hələlik. Sağ ol. Sağ ol. Gəlirsən? İndi gəlirəm.
sen misin sen gideyim. Çok yakına gitme. Ele burada sakla. Arzu. Bir de ne bak görüşeyim. Bilmiyorum. Yaşı danışar felelik. Salon ne tersen ne inirsin? Hiç roldayım sen ne inirsen? İşte maşını incitmiş ki sana. Yok Allah da her şey. Rahat olma. Efe kulağı olsun. Bugün görüşebilmeyecek. Biraz işlerim çıktı. Dedim ki haberin olsun. Başa düştüm problem yoktu. Yakşı. Ehtiyatlı ol görüşerek. Öptüm. Herhalde. Ata mıydı? Gündə 10 dəfə yığır, haradasan, nə inirsən, maşını sürə bilirsən, ehtiyatlı ol. Elə bil ki, balaca uşağın. Ata da baxmanda rahat olur. Yaxşı ara gedirik. Lan, gedək də dəniz qırağına. Biraz təmiz hava alıb istirahətləyək. Bəs təmiz havadan sonra? Biraz romantik oldu, öküz. Sən göy Məryəm anasan da, hə? Estağfurullah. Estağfurullah, hey. Yaxşı, gicdəmə. Sür, yaxşı, orada baxarıq. Hə, brat? Rez, işləyəm, işləyirəm. Hə, ağzın danışırım bilə, hə. Ne olur bana? Bana yaxşını tapacaklar. Neyse sözünü değişim var. Ne
Belə şeyə qaz eləməzlər, bura. Akşam oradayım. Oldu, öpürəm. Kardeş, ne kadardı? Kanka, bu o serialda rol yapan kızdı. Derin ne kadardı? Kanka, geçşey rol yaparır. Kıymeti de. Bir manat. Ama yaraşır. Fibeler aradadır. Ne de? 4 Mart 50 kez. Gəpik alsın. O bıyığı da qırx. Hara gedirsən, səhv getdin, arxaya qayıt. Bu yol deyildi ki. Bu yol deyil, arxaya qayıt, səhv getdin. A, bunu bayaqdan dinləndə. Görmürsən sən özün yolu. Mən buranı tanımıram. Heç neyib yox, qayıt. Gedək qabaqdan dönərik, problem yoxdur. Bəli. Gəl. Salam, Mular. Salam. Kim oldu siz? Zafar Ələkbərov. Avariya düşən şofer mənim işçimdir. Hə, buyurun, keçin, əyləşin. Çox sağ olun. Hadisə necə olub? Bu zonada 4 yol var. Dənizin qırağında. Çox apasını bir yerdir. Orada həmişə hadisə olur. Sizin şofer düzünə hərəkət eləyəndə sağdan çıxan maşını ortalayıb. Bizim əməkdaşlar hadisə yerində olublar.
Maşından boş pivə butulkaları çıxıb. Mən də fikirləşdim, yəqin içkili olub. Ona görə də bu hadisəni törədi. Kameraya baxış keçirdim. Sonra gördüm ki, yox. Gördüm, bu yazığın heç bir günahı yoxdur. Günah o birisi yaxınızdadır. Nə yaxın? Sizə deməyib də. Yox. Mənə heç kim heç nə deməyib. Sizə elə əsas ona görə bu vaxt çağırmışıq. Şu sürücüz vurduğu maşın sizin alınızadır. Mərhum mən maşına ehtibarnamə ilə sürülmüş. Vəfa Şahbazov. Allah rəhmət eləsin. Dəviz idi. Cabbar mənim. Cabbar mənim. Bəli. Soruşuram. Qohumdur. Açığı biraz şoka düşdüm. Allah rəhmət eləsin. Bəxti beləymiş. Yaxşı ki, bir nəfər sağdır. Nə bir nəfər? Sizin qohumun sevgilisini deyirəm də. Sevgilisi? Özüdür. Xəstəxanadadır. Bu biraz başı gözü əzili. Ancaq belə huşu özündədir. Yaxşı, çıxın bir əsab alın, nəsə halını pisləşdirəm. Ancaq, Zabbar müəllim, uzağa getməyin də. Bir balaca kağız şulu işləri var. Hə, narahat olmayın. Qohumumdur. Və cəmaat çörəyi qulağına yer elə bilir. Maşallah, xırbaqlar kefin yaman köçdü. Təzə bir xəbər varsa, de biz də sevinək. O nə deməkdir? Bəyim pis olmalıdır. Sabahın xeyir. Salam oğlum. Get otur yeməyə, bir deyəsə gecikməyik. Arzu. Gəl. Mən bu yaxınlarda Porsche-yə gedəcəm. Yəqin bir həftəyə qaydaram. Yaxşı. Mən də salona getməliyəm. O gün getmədin salona? Dırnaqlarıma bax, bütün gün evdə iş görürəm. Yoxsa deyirsən, salona da getməyim. Heşnə. Ged. Arxa birən çay qaşığını ver. Sən də biri səninlə olmaq istəyirdi. Nə? Gülmə, amma aktör olmaq istəyirdi. Doğrudan? Burada gülməli nə var ki? Nə bilim. Samir həmişə gülür. Bəs niyə olmadı? Samirə qoymadı, hə? Atam qoymadı. Dedi, özünə sənət tap, bambıllıq eləmə. Niyə Samirə?
Sevdim. Sevmiştim, evlendim. Saat ne çadır? Uşak kapıda kaldı, geciktim, dur. Orhan. Mama, haradasın, hep ayaktan öldüm acından. Probkadaydım bak işte. Çok aç sana. Ağzım. Aç. Gel gerek tez yemeği biberim. Geç. Mama. Mama. Hı. Yemek taştı. Eşidirəm, Samirə. Neçə vaxtı Cabbar müəllim gələ kebab pişirməyə gedirsə? Heç kebab pişirdiyini görmədim. Yusif gəlmirsən? Gelmirəm. Yusif. Geldim Samirə, geldim. Burada bir kız işləyir manikür eləyən. Gəlməyib o. Aysəli deyirsən? Hə, deyəsən. Danışmamışam sənə, nə əcəb? O heç adam içinə çıxmır ki. Niyə, nə olub ki? Nə olacaq? Əri başqası ilə tutub. Özün qoyub laq qəhbəliyə. Necə? Deməli, əri gəlib ki, altı üstlər. Oğlan qaçıb. Əri də Aysəlin ağzın burnun dağıdıb pis günə qoyub. Sonra da oğlanın qohumları gedən tapıb it gününə qoyublar. Küy qoyum onun başına. Deyirəm, əri gül kimi oğlan idi. Qədrin bilmədi quş beyin. Nə bilim əş. Sonra nə oldu? Nə olacaq? Boşandılar, əri tutdu uşağı əlindən aldı. Aysəl də qaldı ortalıqda. Niyə ağır? Mənə düz başa düş. İstəmirəm oğlan başa aşağı böyüsün. Sabır edəsinlər ki, anası filan kəsdi. Təsəvvür edir, Cabbar bizə tutdu. Onda nə inəyəcək? İnanın ki, bizi də öldürər. Arzu, belki boşanasın onunla. Yok. Cabbar uşağımı ne çok vermez. Ben seni itirmeyi istemiyorum.
biz elə əvvəldən səhv eləyirdik. Yusuf, görüşməliyik. Həmişə ki, yerə gəl, zəng elə. Cəmaat özünə necə baxacaq? Cəbar öldürəcək məni. Uşağı da əlimdən alacaq. Kim? Nə fərqi var ki? Hər kim desə eləyib də bunu. Bəlkə ərin eləyib. Özün də bilirsən ki, Cəbar burada yoxdur. Yox, Cəbar şəkilləri qapıya qoyub, özü də gizlənib. Cəbar bilsəydi, indi burada durmazdıq. Bəlkə elə sənin arvadın eləyib. Samirə Cəbardan betərdi. Sən ged evə, mən bir şey fikirləşəcəm. Kərim? Yetərsən, gəlin bacım. Yaxşıyam, sən burada nə edirsən? Heç. Dedim, gəlim görüm, gəlinimiz nə edir. Əmim də yoxdur. Dedim, birdən nəyəsə ehtiyacın olar. Kərim, getməliyəm, ə? Uşağın dalıca məktəbə getməliyəm. Gəlin bacı, necədir vəziyyət? Nə var, nə yox? Necə yaşayırsan? Yaxşı da yaşıq. Çox sağ ol, Kərim. Amma tələsirəm, uşağın da alacaq getməliyəm.
Mən də elə buralardaydım. Dedim gəlim sənə xəbər eləyim. Şəkillərdə babat düşmüsən ha. Kapının ağzına koyduğum şekilleri deyirəm. Əmim düz deyirmiş. Sən de oradan da qəhbəymişsin. Cəbbar? Mənə... Cəbbar. Day bilmirəm neynə mi sən nə qayrımsan. Dedi ki, güdə onu, qardaş oğlu. Güd! Mən de güddüm. Gördüm ki, kişi düz deyirdi. Şübhələnməkdə haqqı var. Yazıq əmim, ailəsini dolandırmaq üçün özünü oda közə vurur. Amma sən evə sevgili salırsan. O dörd göz sevgilivi deyirəm. Öl yerə girdi. Sən özün boyda oğlun var. Soxdun əmimin papağını yerə. Kerim. Nə Kərimi? Nə Kərim? Kərim. Nəslimizin adını batırmızan. Biabır olacaq indi. Mən 2-3 gün deyə tutmuşam sizi. Sadəcə o dörd gözlə maraqlanırdım. Görüm kimdir, nəçidir, nə işdən məşğuldur. Zəng elə. Çağır gəlsin, görüm onu. Yalvarım sənə Cəbbar edəmə. Bir gələt deyiləmişim. Dağıtma ailəmi. Ailəmi dağıtmayın. Sən ailə qədri bilənsən. Hə? Çağır gəlsin. ...98'in 4 farası geldi. He? Neyinə misiniz? O yanındaki hala arvadındır. Tərbiyəsi deyiləmə. Buna bax, ey. Gəl cəmaatın arvadı ilə yat. Özdə xalxın evində. İndi mənə tərbiyədən danışırsan. Arsızlığa bax, ey. Kərim. Qurban olum, sənə Cəbbara heç nə demə. Biz onu da bitirmişik. Daha görüşmürük. Həyat, hər kəsin səhvi olub bilər. Şeytan yoldan çıxırdı. Şeytan. Şeytan sənsən, ey. Cəmaatın ərini yoldan çıxarmısan. Əslində... Mən də istəmərəm ki, əmimin ailəsi dağılsın. Uşaq anasız böyüsün. Adın nə idi? Yusif. Yusif. Nə deyirdim? Ha, istəmərəm ki, Orxan anasız qalsın. Yusif'in xalaşqası onsuz. Mən mərdimazar adam deyiləm. Mən yaxşı insanam. Ürək təmiz adamam. Nə qədər adama əl tutmuşam. Yəni o qədər vicdansız adam olasan ki, cəmaatın ailəsini dağılasan. Hə?
Gəlin bacı. Sən məni azdan çoxdan tanıyırsan da. Bilirsən də, nə tər, nə cür adamam. Səncə mən razı olaram ki, əmimin ailəsi dağılsın? Heç vaxt razı olmaram. Çox sağ ol. Allah razı olsun. 2000. Ne 2000? Ha. Dedim axı, mən yaxşı adamım. Amma biraz yaxşı adamlar da yaxşı yaşasınlar da. Yox. Elə ancaq sən şəllənməlisən cəmaatın arvadı ilə. İki min. İki min verirsiniz. Nə Cabbar əmi bilir, nə də ki sənin o gözəlcə xalaşqın. Nə mən bir şey görmüşəm, nə də ki, belə bir şey yox. Yəni, bir daş altda, bir daş üstdə. Söhbət bağlandı. İnanmıram sənə. Hə, nəyə inanmırsan, hə? Dedim, deməyəcəm, deməli deməyəcəm də. Dedim, axı, mən mərdimazar adam deyiləm. Sabah saat 2'de gel ofiste benden götür. Ha. Yaxşı qutlarınız. Yusuf müəllim, nə var, nə yox? Pulu hazırladın? Hazırdı. Amma danışdığımız kimi. Mənə? Olmadı ki. Söz danışmışıq kişi kimi. Kişiyəm, ey mən. Kişinin ağzından söz çıxdı qutardı. Vəssalam. Amma bağlaca bir şey də istəyəcəm ey səndən. Nə? Sənin o maşının var, ey. Ax. Güdəndə görmüşəm. Əla maşındır. Heç vaxt elə maşın sürməmişəm. Onu mənə bir günlüyü verə bilərsən. Bir gün qurdumu öldürüm, qaytar.
Salam dört göz məlli. Nə dərsəni? Məndən belə danışma. Niyə zəng gəldin? Məllim, arvad kimi küsmədə o deyil. Dostluq ediz. İnan Allah elə şəklini çəkəndə qanun qaydırmışsın. Nəysə, deyirəm doğrudan haram pulda bərəkət olmuş. Sən verən kimini deyirəm. Tar deyə məllim. Uzatma sözünü de. Əmin bugün sabah gəlməlidir. Onu qarşılamaq üçün 5000 pul lazım. Nə qədər? 5000. Mən 5000'im yoxdur. Mənə var. Səndə yoxdur. Arvadından al. Onun pulu çoxdur. Kərim, vermirəm. Vermirsən? Verməyəcəm. Get nə istəyirsən elə. Vermirsən ki? Yox. Yaxşı, dörd göz. Baxarsın. Geldim. Kimse var? Ha, qonağımız var. Kim? Tanımıram. Ama deyir ki, Cabbar müəllimin qohumudur. Nəsə səndən götürəcək, bilmirəm, nəysə səndən işi var. Çox məzəli də oğlandı bayaqdan, məni öldürüb gülməyir. Cabbar müəllimin qohumu kimdir? Ya, Yusuf müəllim, gəl çıx da, yoruldum ya səni gözləməkdən. Əyləşin, mən sizə bu dəqiqə çay gətirirəm. Ha? Nə deyirsən? Deyim xalaşqoğa? Hə? Deyim? Nə deyim? Nə olur, ha? Səsin çıxmır. Telefonda şirə dönmüşdün, hə? Nə deyirsən? Verirsən 5000-i? Sən getmən 2 günə verəcəm. İnanım sənə. Baxmadan hamı mənim kimi sözü bütöv olmur. Dəqiq olsun. Kərim, rədd ol. 100-ü gün verəcəm. Hə. Samirə xanım, bağışlayın. Məni çağırdılar, təcili getməliyim. İşimizi də həll elədik. Başqa vaxt yenə gələrəm. Bəs çay, heç olmasa çayınızı için ondan sonra gedin. Gələn dəfə. Gələn dəfə mütləq gələcəm. Hələ sizə kör dovşanın meşədə necə azdığından da danışacağım. Təşəkkür edirəm. Yusuf müəllim. Gözəl xanımınız var. Qədrini bilin. Çox sağ olun, minnətdarım sizə. Çox sağ olun. Görüşərik. Görüşərik, ya, dörd göz. Sağ olun. Sağ olun. Çox sağ olun. Sağ olun. Sağ ol. Ha Yusuf, mən bilən sən çay yox, yemək yiyəcəksən, hə? Salam, gəlin bacı. Nə var? İndi nəyə gəlmirsən? Sənin vacib işin var. Onlar içəri keçin. Otur da, gəlin bacı.
Otur biraz dertleşek. Otur. Bura gələndə yadıma bilirsən nə düşdü? Əmimlə sənin toyun. Elə o vaxtdan fikirləşirəm ki, görəsən, niyə sən kimi cavan, gözəl bir qız mənim o yaşda əmimə ərə getdi? Amma adamın Allahı var, pis ailə olmadınız. Hamı sizi nümunə göstərir. Deyirlər, arzunun başına and içərir. Günah deyə belə bir ailəndə alınma. Əmmi bilirsən də, valla kivizi də öldürər. Səni də o dörd gözü də. Elə ona görə də qərara gəldim ki, əmin bilməsin. Doğrudan? Əlbəttə. Kərim, çox sağ ol. Mən bilirdim, sən yaxşı insansın. Valla, ömür boyu borclu qalaram sənə. Yaxşı. Yaxşı, ağlama, ağlama. Ömür boyu niyə? Bir gün. Necə? Bir dəfə. Bircə dəfə. Yatırıq. Həstəsən sən. Əmimin yoldaşı yanım mən. Utanmırsan. Utanmıram. Sən utan, əmivin yoldaşıyam. Əmivin yoldaşıysan, o dörd gözə niyə verirsən? Hə? Mənim ondan nəyə məskiydi? Mənimlə də yatmalısan. Dur, rət ol evimdən. Çıx, get, gözüm görməsin səni. Hə? Yaxşı. Özün bilirsən də, bir-iki günə əmim gəlir. Zəngivə gözləyəcəm. Samirə'yə nəsə dedi? Beş min də istədi. Arzu. Hı? Bu deyəsən bizdən əl çəkməyəcək. Biz adı gəlmişdi. Səndən nə istəyirdin? Onunla yatmağımı. Arzu. Get yat. Gel de. Gelin. Bunu istəmirdin? İstəyirdim. Onda gəl. Kişi değil sen.
neymişsin sen? Ha? Necə neymişsin? Özün istəmə. Ha? Neymişsin sen? Nasıl? Çıkın buradan. Ne? Elini boşlar sen, çıkın buradan. Hayır, çık, çıkırma. Çıkın elini. Gelin bas. Hayır değil, çıkırsın. Gelin bas. Ha, yaxşı. Çıkın elini. Çıkırma, yaxşı, gedirəm ha. Eşidirsən, hə, dörd göz. Sabah 5000 məndə olmasa, məndən inciməyin. Hə, davay. Buna bax, dörd göz. Mənim vaxtım yoxdur. Pulumu ver, çıxım gedim. Kərim, sən çox yaxşı insansın. Oturub fikirləşirəm. Mənim ətrafımda sənin kimi insan, sənin kimi ləyaqətli, mənlili, şəxsiyyətli, namuslu, qeyrətli adam yoxdur. Düz sözüm. Bibindi, xalandı, anandı, arvadındı, bacındı. Nəyində arzuma görə narahat olasam. Kişi adamsan. Amma mənim kişiliyim çatmır sənə 5000-ə verim. Pulun yoxdur? Yoxdur da. Yoxdur. Sənin kişiliyin çatar ki, 5000-i mənə keçəsən. Vermirsən 5000-i? Vermirəm. Qoy əmim gəlsin. Görərsiniz. Kerim. Gel otur. Gel. Otur. Harada da şekil. Şəkillər hardadır? Telefonda. Ver bura. Cado! Parolin nədir? Hamısı bunlardır. Hə. Dəqiq. 100%. Rədd ol burdan. Kərim. Bir daş altında, bir daş üstə söhbət bağlandı.
Bismillahirrahmanirrahim. Kul huvallahu ahad, Allahu samad, lem yelid ve lem yulad ve lem yekun lehu kufuvan ahad. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allah rahmet eylesin. Sağ olun. Allah rahmet eylesin. Çok sağ olun. Ne evsizdi? Kardeşim idi. Mən dəyərimi ziyarətə gəlmiş. Allah rəhmət eləsin. Sağ ol. Əmi, sən səhv düşünmüsən. Gəlin bacı sənə sadiqdir. Güddüm onu. Bütün gün evdə uşaqla. Uzağı markete zada gedir gəlir və salam. Sən evdə olmayanda Kərim mənim mamanın yanına gəlmişdin.